Daxili işlər orqanlarında kadır təyinatı olub. Oxax xəbər verir ki, bu barədə Daxili İşlər Naziri general balkovnik Vilayətayev azov müvafiq əmr imzalayıb. Əmrə əsasən polis balkovnik leytiranti Mərdunov Araz Yusifov oğlu Axstafarayon polis şöbəsinin cinayət axtarış bölməsinin rəisi təyin olunub. O bu vəzifəyə qədər Gəncəşər baş polis idarəsinin 2-ci polis bölməsinin əməliyyat müvəkkil vəzifəsində çalışıb.